Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zınqrova basmağı unutmayın. İndidən təşəkkürlər. Qarabağdakı separatçıların başçısı Arayik Harutyunyan Xocavənd rayonunun Qırmızı Bazar qəsəbəsinə gələrək təxribatçı çıxışlar edib. Yeni Avaz.com xəbər verir ki, bu barədə Arayik Harutyunyanın Facebook səhifəsində məlumat verilib. Separatçıların başçısı Qırmızı Bazarda yeni yaşayış masivlərinə salınacağını və həmin yerlərə ermənilərin köçürüləcəyini bildirib. Ötən həftə Nikol Paşinyanın İrəvanın mərkəzi meydanında təşkil etdiyi mitingdə Şuşa əlbəttə ki, Azərbaycanlılarında deyən erməni qadınla bağlı qalmaqal getdikcə böyüyür. Yeni Avaz.com xəbər verir ki, jurnalistlərdən biri mitingdə iştirak edən qadından Şuşa şəhərinin kimə məxsus olduğunu soruşub. Erməni qadın isə Şuşa əlbəttə ki, Azərbaycanlılarında cavabını verib. Jurnalistin bəs Artsax sualına isə miting iştirakçısı olan qadın Artsaxda Azərbaycana məxsusdur deyə cavab verib. Ermənistandakı müxalifət mətbuatı bu qadının iş adamı Xaçatur Sukiyasyanın evində işlədiyi barədə iddialar yayıb və həmin qadının iş adamının göstərişi ilə mitingə getdiyi bildirilir. Qeyd edək ki, Ermənistanın tanınmış iş adamlarından olan Xaçatur Sukiyasyan Nikol Paşinyana yaxınlığı ilə bilinir. Xaçatur Sukiyasyan 3 dəfə Ermənistan parlamentinin deputatı olub. Sılcıncır şirkətinin sahibidir. 1992-94-cü illərdə Ermənistanın Sənaye Nazirliyində Xarici İqtisadi Əlaqələr Baş İdarəsinin rəisi, nazirin müşaviri vəzifələrində çalışıb. Armecanon Bank ASC-nin nəzarət payı Sukiyasyan ailəsinə məxsusdur. Bu bankın səhmdarlarından biri Avropa Yenidən Qurma və İnkişaf Bankıdır. Bugün Qarabağın cənubunda planlaşdırılan axtarış əməliyyatları havanın dumanlı keçməsi səbəbindən ləğv edilib. Konkret AZ xəbər verir ki, bu barədə Qarabağın erməni icması məlumat yayıb. Məlumatda deyilir ki, belə hallarda axtarış işləri nəticə vermiş. Hava şəraiti düzəlsə, axtarışlar sabah davam edəcək. Qeyd edək ki, Ermənistan rəsmi dairələrinin məlumatına görə atəşkəsdən bugünə qədər 1490 erməni cəsədi və ya qalığı tapılıb. Ermənistanın Tavuş vilayətinin Azatamut icmasının rəhbəri Artur Beginyan qeyd edib ki, Rus sülh məramlar Tavuş vilayətinə səfər ediblər, bu barədə ona hərbçilər bildiriblər, lakin hansı məqsədə gəldiklərini heç kim bilmir. Mən şəxsən görməmişəm, ancaq hərbçilər rusların gəldiklərini mənə bildiriblər, lakin azərbaycanlılar gəlməyiblər, bayraqlar qoymayıblar, bənzər şey yoxdur. Biz rusların nə üçün gəldiklərini bilmirik, biri deyir hərbi hissəyə gəliblər, biri deyir gəliblər və sərhədə tərəf gediblər. Müxtəlif söz-söhbətlər var, amma rəsmi heç bir şey yoxdur. Deyirlər, Rus sülh məramlılar Noyemberyan tərəfə gediblər, bir neçə pikapda olublar, deyə o qeyd edib. Beginyanın sözlərinə görə demarkasiya prosesləri baş vermir. Ermənistanın keçmiş baş naziri Hrant Baqratyan Facebook səhifəsində yazıb ki, Azərbaycanlı əsgərlər Tavuş vilayətinin Azatamut icmasında keçmiş bərxudarlı yaxınlığında ölçmələr edirlər. Artıq yaxınlaşıb soydaşlarımıza yaxınlaşıb deyiblər, tövlələrinizi və evlərinizi çaydan o tərəfə aparacaqsınız. Xatırladıram ki, Ermənistan-Azərbaycan sərhədinin bu hissəsində heç bir müharibə olmayıb. O, əvvəlki kimidir. Bərxudarlı anklava problemi var, deyə o bildirib. Paşinyanın hakimiyyəti dövründə Azatamut icmasının rəhbəri təyin edilmiş Artur Beginyan Baqratyanın bəyanatına toxunaraq bildirib ki, müxtəlif yerlərdən ona zəng ediblər, lakin bənzər şey yoxdur. Lakin ruslar ərazidə olublar, bu dəqiqdir. Lakin hansı məqsədlə, hansı missiya ilə bunu deyə bilmərəm. Yəni, ərazidə deyilən odur ki, gəliblər, keçiblər, Şəmşətinə gediblər, deyə Beginyan qeyd edib. Onun sözlərinə görə söz-söhbətlər var ki, azərbaycanlılar gəliblər, bayraq yerləşdiriblər. Razm info nəşri isə diqqəti cənuba yönəldərək yazır ki, Facebookun Azərbaycan qruplarında video yayılıb. Orada görünür ki, Azərbaycan dilində danışanlar necə qafandan şəhərin yaxınlığından keçirlər və ətrafdakı hər şeyi videoya çəkirlər. Videonun sonunda görünür ki, azərbaycanlılar hərbi geyimdədirlər. Onların danışığından məlum olur ki, bu səfər kəşfiyyat xarakterlidir. Onik Qasparyanın Ermənistan Silahlı Qüvvələrin Baş Qərargah rəisi vəzifəsində çalışması məsələsi həll mərhələsinə qədəm qoyur. Ötən günə olan vəziyyətə görə Armen Sarkisyan Nikol Paşinyanın qərarının əsasını təşkil edən məlum qanunun konstitusiyaya uyğunluğu ilə bağlı müraciət edəcəyini bildirsə də, Konstitusiya Məhkəməsinə iddia qaldırmayıb. Bu da Onik Qasparyanın vəzifəsindən azad edilməsi əmrinin qanuni yolla həyata keçiriləcəyi deməkdir. Bəzi konstitusiya ekspertlərinə görə Armen Sarkisyanın Konstitusiya Məhkəməsinə müraciət etmə hüququnun 3 günlük müddəti martın 4-də başa çatıb.
Bundan sonra Ermənistan Prezidenti Konstitusiya Məhkəməsinə müraciət etsə də, Konstitusiya Məhkəməsi 3 günlük müddət təyin edən və daha yüksək hüquqi qüvvəyə malik olan Konstitusiya Məhkəməsi haqqında qanuna əsasən iddianı icraata qəbul etməyə bilər. Bəzi hüquqşünaslar və konstitusiya ekspertləri isə prezidentin 3 gün deyil, 5 gün vaxtı olduğunu və 9 mart tarixinə dək müraciət edə biləcəyini iddia edirlər. Bu fikirdə olanlar arasında Ermənistan Vəkillər Palatasının sədri Araz Ohrabyan da var. Bu hesablamaya görə Ermənistan Silahlı Qüvvələri Baş Qərargah rəisinin tutduğu vəzifəsindən azad olunması ilə bağlı fərman layihəsi ilə təqdimat prezident tərəfindən 27 fevral 2021-ci ildə Paşinyana geri qaytarılmayıb. Paşinyan 5 gün müddətində prezidentin etirazını qəbul etmirsə, o halda 5 günlük müddət başa çatdıqdan sonra 3 gün müddətində prezident fərmanı imzalayır və ya Konstitusiya Məhkəməsinə müraciət edir. Ermənistanın normativ hüquqi aktlar haqqında qanunun 31-ci maddəsinin 2-ci hissəsi və 32-ci maddəsinin 4-cü hissəsi üzrə nəzərdə tutulmuş müddətlərin hesablanması qaydalarına görə, Ermənistan prezidenti tərəfindən Konstitusiya Məhkəməsinə müraciət etməsi üçün son tarix 9 mart 2021-ci ildir. Hadisə təxminən bir həftə öncə baş verib. Əslində, böyük bir insident deyildi. Lider timinin rəhbərinin köməkçisi var. O bizim üzərimizə gəldi ki, niyə telekanalın rəhbəri haqqında hansı fikirlər səsləndirmişsiniz? Bu fikirləri konkret azı açıqlamasında AK Partiya sədri Tural Abbaslı səsləndirib. Biz onu başa saldıq ki, kanal rəhbəri haqqında fikir bildirməmişik. İkincisi də o sizin rəisinizdir, bizim yox dedik. Binanın isə onlara aid olmadığını və ev sahibliyi edə bilməyəcəklərini vurguladı. Özünüzün icarəyə götürdüyünüz mərtəbələrə cavabdehliyi edin, digərlərinin sizə aidiyyatı yoxdur. Tural Abbaslı, ATƏT-in Minsk qrupunun fəaliyyətsizliyi Azərbaycan cəmiyyətinə yaxşı bəllidir. Tural Abbaslı əlavə edib ki, insident avtomobilin həmin binanın həyətində saxlanılmasına görə baş verib. Oranın əməkdaşları bildirdilər ki, burada maşın saxlamağa rəisləri icazə vermir. Biz də bildirdik ki, binanın həyəti təkcə telekanala aid deyil. Bundan sonra üzərimizə gəldilər ki, niyə bizim rəhbərlik haqqında tənqidi fikirlər səsləndirirsiniz? Onlara məsələnin mahiyyətini başa saldığımız müddətdə bir balaca insident yaşandı, səsləri yüksəldi, gərginlik yarandı. Amma ümid edirəm ki, onlar öz səhvlərini başa düşdülər. Lazımı dairələrə də insident barədə məlumat vermişəm. Belə məsələlərin partiyaların normal fəaliyyətinə mane törətdiyini qeyd etdim. Ondan sonra heç bir insident qeydə alınmayıb. Fəaliyyətimizi normal şəkildə davam etdiririk. Son günlər koronavirusa yoluxanların sayında artım müşahidə edilir. Ölkəmizdə gündəlik yoluxma sayı yenidən 400-ü keçib. Yoluxmaların artması karantin rejiminin növbəti dəfə sərtləşdirilməsi məsələsini aktuallaşdırıb. Yeni Avaz.com-un xəbərinə görə 26 nömrəli Birləşmiş Şəhər Xəstəxanasının baş həkimi Tərlan Bəbirov Azvişin az açıqlamasında bildirib ki, ölkədə karantin rejiminin sərtləşdirilməsini, qapanmaların olmamasını istəyiriksə, mütləq hamı vaksinasiyadan keçməlidir. Qadağaların tətbiq edilməməsi üçün hamı peyvənd olunmalıdır. Bu, gələcəkdə problemlərin olmaması, ağır xəstələrin ölüm hallarının çoxalmaması üçün vacibdir. Vaksinasiya ilə bağlı şayələr gəzir. Lakin bunlar hamısı yalandır, inanmaq lazım deyil. Bəbirovun sözlərinə görə, mağaza, restoran və məktəblərin açılması səbəbindən yoluxmaların artması gözlənilən idi. Vaksinasiya işi sürətlə getməlidir ki, insanlar yoluxmasın. Son günlər artımın olması təbiidir. Lakin biz vaksinasiya ilə bunu önləməliyik. Gecikmək olmaz. Əhali arasında maarifləndirmə vacibdir. Bizim həkimlər maarifləndirmə aparır, amma bu iş daha da sürətlənməlidir. Xəstəxanada peyvənd mərkəzlərinin bayram günləri də açıq olacağını deyən baş həkim hər kəsi vaksinasiyaya dəvət edib. Bizim xəstəxanada bugünə qədər 1000-ə yaxın şəxs vaksinasiya olunub. Bura tibb işçiləri 50 və 65 yaşdan yuxarı şəxslərin vaksinasiyası daxildir. Müraciət edənlər çoxdur və hamını peyvənd etməyə çalışırıq. "44 günlük vətən müharibəsi Azərbaycan ordusunun şanlı qələbəsi ilə nəticələndi. Döyüş meydanında ağır məğlubiyyəti uğrayan Ermənistan ağ bayraq qaldıraraq təslim oldu. Nəticədə Azərbaycan-Rusiya prezidentlərinin və Ermənistan baş nazirinin iştirakı ilə üç tərəfli bəyanat imzalandı. Bugün hər kəsi maraqlandıran məsələ Xankəndi, Xocalı və Xocavəndə azərbaycanlıların nə zaman köçürüləcəyidir. Bir az xəbər verir ki, bununla bağlı son xəbər azı danışan deputat Nəsib Məhəməliyev bildirib ki, indiki vəziyyətdə azərbaycanlıların Xankəndinə köçürülməsi real görünmür.
Son günlər Qarabağ ərazisindəki meşələrdə yeraltı sığınacaqlarda gizlənmiş silahlı daşnak törtöküntülərinin hücumları erməni cəmiyyətindəki revanş tələbləri. Xarici İşlər Naziri Aray Bazyanın Qarabağa qanunsuz səfəri və cinayətkar rejimin rəhbəri Aray Kalkinyanla hansı sənədləri imzalaması problemin sülh yolu ilə həllinə mane olan amillərdir. Ona görə də hadisələri qabaqlamaq yox, səbr və təmkinlə məsələləri yoluna qoymaq lazımdır. Onsuz da işğaldan azad olunmuş ərazilərin minalardan təmizlənməsi, sərhədyanı rayonların məskunlaşdırılması kimi mühüm həlli vacib məsələlər var ki, Prezident İlham Əliyevin bilavasitə rəhbərliyi ilə hökumət ciddi şəkildə məşğuldur. İnanıram ki, azərbaycanlıların Xankəndinə köçürülməsi məsələsi gələcəkdə mərhələli şəkildə öz həllini tapacaqdır. Zaman Azərbaycanın xeyrinə işləyir. Ermənistanda baş nazir Nikol Paşinyana qarşı çıxan erməni hərbiçilər hərbi polis tərəfindən nəzarətə götürülüb. Yeniyavaz.com xəbər verir ki, bu barədə Ermənistan mətbuatı məlumat yayıb. Bildirilib ki, onlardan Paşinyana qarşı yaydıqları bəyanatı geri götürmələri tələb olunub. Daha sonra həmin hərbiçilərin Paşinyanın əleyhinə çıxmaqdan imtina etdikləri deyilib. Xatırladaq ki, bugün 124 erməni hərbiçisi baş qərargah rəisi Onik Qasparyanın tərəfində olduqlarını və Paşinyanın istefasını tələb etdiklərini bildirmişdilər. Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zınqrova basmağı unutmayın. İndidən təşəkkürlər.